Hallq artisti, tanınmış şoumen Murad Dadaşov rəsmi olaraq Xəzər TV-nin direktoru vəzifəsinə təyin olunub. Unikal orqan məlumatına görə Murad Dadaşov bu gün Xəzər TV-nin yerləşdiyi binaya gəlib. Hazırda Murad Dadaşov kollektivə təqdim edilir. Qeyd edək ki, Xəzər TV-nin bundan əvvəlki rəhbəri prezident administrasiyasının Keçmiş şöbə müdiri Əli Həsənovun oğlu Şamxal Həsənli olub